Yaxın aylarda Azərbaycanın dəmir yollarına ait elektrik qatarlarında gediş haqqının təmassız bank kartlarının vasitəsilə ödənilməsi üzrə pilot layihə başlayacaq. Ağıllı şəhər layihəsi çərçivəsində gerçəkləşdiriləcək bu yenilik NFC ödəniş, yəni məlumatların naqilsiz ötürmə texnologiyasına əsaslanacaq. İqtisadi İslahatların Təhlili və Kommunikasiyalar Mərkəzinin məlumatına görə yaxın 5 ilə bütün ölkə ərazisində ictimai nəqliyyat bütünlüklə nağdsız ödənişə keçməlidir. Ölkənin bütün şəhərlərində və əyalətlərində tətbiq ediləcək bu yenilik bank kartları ilə yanaşı smartfonları da əhatə edəcək. Təbii ki, bu bank kartları və smartfonlar NFC ödəniş texnologiyalarını dəstəkləməlidirlər. Hazırda paytaxt avtobuslarının 50% və şəhər metrosu bütünlüklə Bakı kart nəqliyyat sistemi ilə əhatə edilib. Bu sistemin tətbiqinin nəqliyyat sektorunda şəffaflıq yaratması bir yana, amma Bakı sakinlərinin ən çox razı salan məsələ avtobus nəqliyyatını daha əlverişli və rahat hala gəlməsidir. Yəni nağd pulla işləyən avtobuslar axşam saat 21-dən yoxa çıxdığı halda kartla işləyən avtobuslar saat 23:30-a kimi işləyir. Bununla yanaşı hazırda Bakı kart sisteminin yaratdığı tək qayğı mütəmadi olaraq ödəniş kartlarının doldurulması ilə bağlıdır. NFC ödəniş texnologiyalarına keçdikdən sonra isə artıq bu ehtiyac qalmayacaq. Vətəndaş maaş kartını və ya pensiya kartını toxundurmaqla təhlükəsiz və təmassız şəkildə yol pulunu ödəyəcək. Ekspertlər düşünür ki, nağdsız ödənişlərin payının artması ilə nəqliyyat sektorunda tam şəffaflıq təmin ediləcək. Bu məsələ bank sektoru vasitəsilə həll olunur. Yəni birbaşa nəqliyyatın özün idarə etmə sistemi vasitəsilə yox, həm də burada bank sektoru iştirak eləyir. Bank sektoru iştirak eləyirsə, əməliyyatlar nağdsız qaydada bank vasitəsilə həyata keçirilir. Bank sisteminə keçilməzdən əvvəl mən Bakı şəhərini nəzərdə tuturam. Nağd qaydada ödənilirdisə, o pərakəndəlik yaradırdı, dağıntılıq yaradırdı, itkilərə səbəb olurdu. Burada idarə etmək üçün vacib olan elementlərdən biri demək olar ki, sıradan çıxırdı. Yəni burada statistika itirdi. Statistika yoxdursa idarə etməyə nəzarət eləmək, pulların dövriyyəsinə nəzarət eləmək, eyni zamanda yeni idarə etmə qaydalarının formalaşdırılması üçün mexanizm də bir element itirdi. Nəqliyyat sektorunda o yığılan gediş üçün ödənilən vəsaitlərin müəyyən bir legallaşma vəziyyətinə gətirilməsi eyni zamanda digər idarə etmə alətlərini də hərəkətə gətirməyə səbəb olur. Bu texnologiya daha öncə keçmiş ölkələrin təcrübəsi göstərir ki, vətəndaşlar getdikcə digər ödəniş kartlarından imtina edərək bank kartlarına üstünlük verirlər. Məsələn, 2 il öncə Rusiya paytaxtında ictimai nəqliyyatda bank kartları və smartfonlarda ödənişə imkan verən NFC texnologiyalarına keçidin bir ay ərzində 40 min adam vahid ödəniş kartından imtina edib. Araşdırma nəticəsində məlum olub ki, bu şəxslərin 60% bank kartlarına, 40% isə smartfonlara üstünlük verib. Azərbaycanda da NFC-nin tətbiqindən sonra bank kartlarına üstünlük veriləcəyi düşünülür. Çünki əhali cari xərcləri bank kartları ilə ödəməyi daha etibarlı sayır.